Rockwood City Hall'da terror aktını törədən şəxs hücumdan bir müddət əvvəl oradakı tamaşaya qatılıb. Bu barədə məlumatı öz mənbələrinə istinadən 112 Telegram kanalı yayıb. Terror aktından əvvəl onu törədənlərin bir neçə dəfə əyləncə mərkəzinə baş çəkdiyi vurgulanır. Ora getmək terror aktının təşkili ilə bağlıydı. Plana mühafizə postlarının yerləşdiyi yerə baxmaq və qaçış yollarını hesablamaq deyə nəşr yazır. Bundan əvvəl Crookston mühafizəçisi belə bir fikir bildirib ki, terrorçular zalda ən çox insanın nə vaxt olacağını əvvəlcədən biliblər. Qeyd edək ki, terror aktı zamanı 133 nəfər həyatını itirib, 154 nəfər isə xəsarət alıb.